Türkiye'nin Milli Müdafiye Nazirliği Bakı'nın işğaldan azad edilməsinin 104. il dönümü münasibətiyle Twitter sayfasında paylaşım edib. Paylaşımda deyilir, biz doğma kardeşlerik, biz iki dövlət bir milleti. Bakının düşmən işğalından azad edilməsini qeyd etdiyimiz bu əlamətlar gündə Ermənistanın təcavüzkar və təxribatçı hərəkətlərinin güclü şəkildə qarşısını alan qəhrəman Azərbaycan ordusunu və nəcib Azərbaycan türkü qardaşlarımızı salamlayırıq. Kurtul, Türk'üm, bir yere, esal, dinle.